Şu harda kaldı ya bunlar ya. Ha gelin gelin burada ya. Gelin burada ya. Salam salam. Ha salam meleki, hoş gelmişsiniz. Keçin eyleşin. Eşi gelin çıxın da. Gör ne kadar vaxtı sizi gözləyirəm. Axır ki, axır ki qardaş, gəlib çıxdıq. Deməli bu da mənim dostumdur. Adı Alex'dir, xaricdən gəlib. Hə, lav yaxşı. O kim jarkı, o kim jarkı. Xəçü kimi bir cür takoy prohladni. Nə deyir Alex? Alex yox, Alex. Aha. Deyir ki, istidir də, sərinləmək istəyirəm. Deyə dururdun qonaqlıq verəcəm, o yan bu yan. Göstərdi özünü. Amma bu dəqiqə. Qardaş, pivə seti gətir. Ha, o qədər danışası söhbət var ki. Danışarıq da, hə, də, buradasan. Yaxşı gəl. Ay, sağ ol qardaş. Stop, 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 stop. Что это такое? Я это каждый день вижу. Я это каждый день ем. Ну, я хочу что-нибудь необычное такое. Ne deyir Alex? Xoşu gəlib? Alex yox, Alex. Hə. Heç nə deyir ki, mən bunları hər gün görürəm. Düz deyir də. Deyir ki, mənə qeyri-adi bir şey gətirir. Bu bölgəyə məxsus bir şeydir. Qeyri-adi. Hə. Var elə bir şey. Doğrudan? Qardaş, sən bunların hamısını apar, bizə quru bəy gətir, quru bəy. Bir dənə müsibət zapuskadır. Что за quru bəy? Bu açan qovarı ki. Quru bəy. Что за quru bəy? Сухой жених. Ay, сухой жених. Bu açan. Görərsən. Подожди. Zakuska diyeyim ey sana. Вот это уже необычное. Вот это уже необычное. Прям вот это вот другое дело. Вот это вот другое дело. Вот я не понял, из чего оно приготовлено. Это что? Объясни мне. Инди не дир, бу Алехандро. Алехандро yok, Alex. Нешне, дир ки, хошуна гелип бунун беле бир фасону. Сорушур ки, неже хазырланды бу, не олан шейди. Бир маалымат бер да, билей неди бу. Дийим да, демели бу, бу кахажды. Кахаж тузланмыш ва курутулмуш эттир. Onu ətin müəyyən hissələrini qurudaraq hazırlayırlar. Bu zaman ət duzlanır və günəşin altında uzun müddət qurudulur. Qaxac üçün cavan ətin seçilməsi onun dadlı olmasına səbəb olur. Ta qədim zamanlardan rayonumuzda da bu cürə qaxac hazırlanır, qış aylarında yeməklərin hazırlanmasında istifadə olunur. İndiki dövrümüzdə də rayonumuzda müasir avadanlıqlarla qurudulmuş ətdən bu formada məhsullar hazırlanır. Bax belə, nuş olsun. Əla. Abi, nə bomba şeydi. Bu nə gözəl şeydi. Gördün? Abi, deyirdin, Albert bizim dili bilmir. Daha Albert yox, Alex. Daha bilir indən sonra. Adamın dili dəyişdi. Nuş olsun. Nuş, nuş.